Elə bir dövrə gəlib çatmışıq ki, hər kəsin cibində keyfiyyətli çəkilişə malik telefonu və sosial şəbəkədə hesabı var. Bu iki faktor özlüyündə vətəndaş jurnalistikasını birləşdirir. İstənilən şəxs ətrafında baş verən hadisəni lentə alıb, cəmiyyətin çoxluq təşkil etdiyi sosial şəbəkələrdə paylaşır. Demək olar ki, artıq söz gedən sahə digər mediadan üstünlüyü ələ alıb. Müsahibimizin dediyi kimi, həm saysız hesabsız, dırnaqarası işçiləri, həm də ən operativliyi sayəsində bu qənaətə gəlmək olar. Mövzumuz barədə Yeni Nəsil Jurnalistlər Birliyinin sədri Arif Əliyev Kanal 13-ə açıqlama verib. Əvvəl ondan başlayaq ki, vətəndaş jurnalistikası biraz mübahisəli termindir. Xüsusilə professionallar, köhnə professionallar bu termini qəbul eləmirlər bütövlükdə götürəndə. Çünki jurnalistika jurnalistikadır və bu peşədir. Vətəndaş jurnalistikası isə təbii hüquqa daha yaxındır, nəinki xüsusi bir xidmət növünə. İndi bu terminin bahsəlinin kənara qoysaq, elə sizin təklif elədiyiniz formada istifadə eləsək, vətəndaş jurnalistikası əlbəttə öz sərhədlərinə görə daha genişdir, öz müxbir ehtiyatına görə sonsuzdur demək olar ki, və öz operativliyinə görə müqayisə olunmazdır digər sahələrdə. Elə ona görə yəqin ki, belə geniş davranır və onun inkişafı birbaşa olaraq texniki inkişafla bağlıdır, əlbəttə ki. Xüsusilə informasiyanın əldə edilməsinlə ciddi problemlər olan cəmiyyətlərdə onların statusu daha yüksək olur. Çünki ani olaraq yerindən alınan informasiyanı sonra əldə eləmək çox çətin olur və peşəkarlara, jurnalistika sahəsində çalışan peşəkarlara da onu əldə eləmək çox çətin olur. Buna görə də professional jurnalist təşkilatları, kütləvi informasiya vasitələri belə materiallardan getdikcə daha çox istifadə edirlər və hətta onlar üçün bəzən ayrıca rubrikada ayrılırlar. Bunun bir tərəfi də bundan ibarətdir ki, məsələn, götürək televiziyanı, götürək vizual informasiyanı. Televiziyanın əhatə dairəsi nə qədər geniş olsa da, adi bir bəzən pişiyin şəklinin topladığı auditoriyanı toplaya bilmir, uğuru çəkilmiş şəkildə. Bir sual verim, Arif bəy. Belə çıxır ki, jurnalistin hüquqları var, ancaq vətəndaş jurnalistin, vətəndaşın hüququ yoxdur. Ona görə bir sual verdim ki, məsələn, jurnalist gəlib hər hansı bir obyekti çəkə bilər, ancaq buna qarşı nəsə eləsələr jurnalist. O hüquqlarından irəli sürüb deyə bilər ki, mənim hüququm çatır. Amma adi vətəndaş jurnalistikasında, adi bir insanın ona hüququ yoxdur. Bu bizim anlamımızda belədir. Birincisi, vətəndaşın hüququ öz-özlüyündə çox genişdir, əlbəttə. Biz çox vaxt deyəndə deyirik, vətəndaş hüquqsuzdur. Yox, onun çox geniş hüquqları var və informasiyanı toplamaq, onun üzərində işləmək, ötürmək hüququ bu jurnalist hüququ deyil, vətəndaş hüququdur əslində. Ona görə də bu maniyələr biz ki, deyirik ki, o jurnalist de onun daha çox informasiya toplamaq hüququ var. Yox, onun ola bilsin ki, hansısa qapalı tədbirlərə daxil olmaq və iştirak eləmək hüquqları bir qədər genişdir. Amma belə deyək, hər hansı bir vətəndaşın çəkdiyi kadr onun bilavasitə həmin anda olduğu yerdə çəkdiyi kadrdır. Yəni onun ya bu yerə artıq daxil olmaq hüququ var, ya da bu yerə o tələb olunmur. Ona görə də biz bu hüquqları qarşı-qarşıya qoymaq, yaxud birinin öbürsündən üstünlük təşkil elədiyini deyə bilmərik. Bu halda vətəndaşın hüquqları jurnalistin hüquqlarından daha genişdir. Çünki bu beynəlxalq konvensiyalardan, bizim konstitusiyamızdan təsbit olunan bir şeydir. Odur ki, o kimsə yaxınlaşır, polismi məhdudlaşdırır və yaxud sonra dalınca axtarışlar başlayır, polis başlayır və s. Bunlar yalnız hüquq pozuntularıdır. Bunlar yalnız ümumi informasiyaya olan yanaşmanın xüsusiyyətidir.